İtkin düşen Daşkəsən rayonunun sakinleri Ülfət Rüstəmov ve İsmet Bayramov'un atının binaya düştüğü məlum olub. Bu barədə Oxuza Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis baş leytinantı Eşkin Qasımov bildirib. Onun sözlerine göre hazırda hadisə yerine Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin əməkdaşları ve polislər cəlb olunub. Göygöldə minalanmış ərazidə atın sümükləri, uşaqlardan birinin gödəkçəsi ve birinin çəkməsi aşkarlanıb. Axtarışlar devam etdirilir.